Salam ayağa. Aleyküm. Ayağa, o günkü buruk fontan burada. Bize halet boyun oldun axı. Deyirəm ki, o boyda fontanın qabağını kəsmişik. Aleyküm əssalam. Durban olum ayağa, o boyda fontanın qabağını kəsmişik. Cəmaat gözləyir axı, xələtimizi və... Bu nə danış, əzi? Məndə o da tanxanı. O əzi... Sən belə güləndə mənim ürəyim davamın altına gedib çıxır. Nə ki? Ay, rəhmətliyin oğlu. Əziymisən bu işlərindən də. Ağamısan, nəyə qoyum, nə axtarır? Adama qalan ad olacaq. Tikdirdiyimiz bu binalar balalarımızındır. İndiki kimi fürsət heç vaxaya düşməz. Əkiblər yemişik, əkirik ki, yesinlər. Aa. Biz də bu yetim yesirə sahib durmasaq, kim duracaq? Güya, bu millət oxuyub alim olandan sonra gəlin mənim başıma tac qoysa. Məsələ tacdadır, bəyə. Bax, Allah var rəhmət eləsin. O boyda xəstəxana tikdi. Savab yəsi oldum. Amma... O riyalli məktəbin yarım çıxalmış binasına baxanda... Bilirəm ki, xəcalət çəkirsən. Yox, ağamısa, hədi. Deynən, hə. Hə. Atamatam, nə şəhə deyim axı? Bax, qalıb üçüncü mərtəbəsi. Kömək elə tikib qutaraq binanı. Uşaqlar məktəbə geçsin. Müsəlman balalar da sənin... ...pulunu oxuyub adamı olsunlar. Nə olar? Əl tutmaq əlidən qalıb. Deyirəm, adam ölmür. Ağamısa, sən mənə qulaq atırsan, yoxsa öz hayındasan elə, hə? Taksir mənim özümdədir. Astoriyanı, Novi Evropanı. Banisi tikdirdi, su çəkdirdi, pul verdi. Neçə-neçə bina tikdirdi. Atam-atam, bu adamı özümdə o dünyaya aparmayacağım ki. Bu da işte sən Allah əzi. Hər yerindən duran deyir ki, ağamızsa simişdir. Əli qısıqdır. Pul xərcləyən döyür. Açı atamı yandırıblar. Adımı qoyublar simiş. Hay atamdan simiş ha. Pulu qazanmağa nə var ki? Kişi odu pulu xərcləməyin təhərin bilsin. Ay əzi, nədir görüm, bu xeyriyyətçiliyinlə hara gedirsən, hə? Allah bu pulu mənə onlara görə verir. Mən onlara görə cavab deyəm. Dünyada elə belə heç bir şey olmur. Ay əzi, bina Allah bilir nə qədər pul götürsün. Məndə o qədər tanxanı. Atam-atam, sən boş yerə pul xərcləyərsən. Sənə böyülmüş, yeri gət göyəyim, necə kesən, dərtlərin qıbıq kesəməsin.
Havala burada sakla görün. Salam Melek. Salam Melek. Ha bala. O Duhan'ın kazeyini bura çağır görün. Baş çağır. Aç. Mehmet. Ha. Hadi sen çağır. Tezel ha. Terpen görüm. Kaç görüm. Her vaktin hayır olsun ağacı. Kademlerin mübarek olsun. İstersen ayağın etli bir kuzu kesi var ha. Ayazı. Hayır ola. Sen şimdi öyle indi görersen. Bu ağaları kona bele. Kulluklarında dur. Boş. Koy üreyleri ne kadar istiyor yiyebilsinler. Hesabı uşaklarına göndermene. Güzüm üstacı. Hacı. Daha bu kadar yoktu. Sırada. Dede. Ha. Bu defa da bak düz getir ava. Ne olur. Hacı ağa üstü kuna geliyor ava. Hacı ağam sakavet sandığı bırak kızını. Yakşı buyurun içeri geçin. Gelin doğru. Mirza ne diyorsun? Geçek. Ne diyorum ki? Buyurun. Ha okuyasın. Sağ ol hemen. Sağ ki şarabı verici gözüm salgarında dur. Kövser mi sağlık bal beyiş? Ya kardeş. Sana yaraşmadı. Kesinlikle. Kişte.